Rustavidə Lomouri küçəsində yol nəqliyyat hadisəsi baş verib. İnfo Rustavinin verdiyi məlumata görə motosiklet və Mercedes markalı avtomobil bir-biri ilə toqquşub. Motosikleti 15 yaşlı bir qız idarə edib. Qəza nəticəsində motosikletçinin başı avtomobilin ön şüşəsinə çırpılıb. Qız başına dəbilqə geyməsinə baxmayaraq üzündə müəyyən xəsarətlər alıb. Qəza nəticəsində xəsarətlər alan qız təcili yardım briqadası tərəfindən Rustavi klinikasına çatdırılıb. Onun vəziyyəti ağır, lakin stabildir. 22 iyul səhər saatlarına olan məlumatlara görə Gürcüstanda son 24 saat ərzində koronavirusa 24 yeni yoluxma halı aşkarlanıb, daha 4 xəstə isə sağalıb. Hökumətə rəsmi stopkov.gov vebsaytının verdiyi məlumata görə Gürcüstanda COVID-19-a ümumilikdə 1073 yoluxma halı təsdiqlənib ki, onlardan da 904 nəfər sağalıb, 16 nəfər isə vəfat edib. Digər məlumatlara gəlincə, hazırda 55692 nəfər karantin rejimində, 275 nəfər isə stasionarda nəzarət altındadır. Xaricdə müalicə üçün gətirilən Gürcüstan vətəndaşlarının sayı isə 41 nəfərdir. Yoluxucu xəstəliklər klinikasının direktoru Marina Ezugbayanın sözlərinə görə koronavirusa 24 yeni yoluxma halından 7-si xaricdən gələnlərlə bağlıdır və onlardan 5-i yük maşını sürücüsüdür. Bundan əlavə Ezugbayanın bildirdiyinə görə 24 yeni haldan 5-i indiyə qədər yoluxan xəstələrlə təmasda olanlar, 10-i isə Qardabayında keçirilən test müayinələri zamanı aşkar edilən hallardır. Ezugbayanın bildirdiyinə görə 2 yoluxma halının mənbəyi məlum deyil. Marina Ezugbaya Qardabani Bələdiyyəsində araşdırmaların davam edəcəyini qeyd edib. Onun sözlərinə görə cəmiyyət tövsiyələrə diqqətlə əməl etsə, COVID-19 bu yeni klasterdən kənara çıxmayacaq. 23 yaşlı Tamar Baçalyaşvilinin ailə vəkili Mixail Ramişvilinin dediyinə görə ailə istintaqa etimadsızlıq bəyan edib. Onun jurnalistlərə bildirdiyinə görə işə müstəqil ekspert Maryam Çişkaryani cəlb olunacaq. Əlbəttə ki, ailə istintaqa etimadsızlığını bildirir. Bugün ərzində onun niyə tapılmadığına dair suallar ortaya çıxır. Gördüyünüz kimi burada meşə sıx deyil. Cəsəddə xəsarətlərin olduğunu deyə bilmərəm, çünki o maşındadır və hazırda araşdırma aparılır. Hadisə yerində mütəxəssislər işləyir. Avtomobil açılacaq və cəsədi ekspertizaya aparacaqlar. Sonra müayinə olunacaq və onun nədən öldüyü müəyyənləşdiriləcək. Mən artıq zəng etmişəm və müstəqil ekspertimiz iştirak edəcək, deyə vəkil bildirib. Onun sözlərinə görə Tamar Baçalyaşvili maşınının arxa oturacaq. Onun sözlərinə görə Tamar Baçalyaşvili maşının arxa oturacağında uzanıqlı vəziyyətdə tapılıb. Vəkil versiyalar barədə işin materialları ilə tanış olduqdan sonra danışacağını bildirib. Durunun yaxşılaşdırılması çərçivəsində aparılır. Ekologiya və Kənd Təsərrüfatı Nazirliyinə verilən məlumata görə işlər suyun səviyyəsini ölçən sistemlərin, meteoroloji stansiyanın və zibil tutan sistemin quraşdırılmasını nəzərdə tutur. Bundan əlavə aşağı axındakı su təchizatı klapanlarının təmiri, sementləmə tunelinin təmizlənməsi və qurudulması da görüləcək işlər çərçivəsində nəzərdə tutulub. Qurumdan görüləcək işlər nəticəsində Kvimo Kartlinin minlərlə hektar əkin sahəsinə suvarma suyunun verilməsini yaxşılaşdıracağını bildiriblər. Layihənin təxmini dəyəri 1 milyon lari qədərdir. Ətraf Mühitin Qorunması və Kənd Təsərrüfatı Nazirinin müavini Görgi Xanişvili, Gürcüstan Meliorasiya MMC-nin baş direktoru David Titlidze və Dünya Bankının suvarma və torpaq bazarının inkişafı layihəsinin meneceri Lali Durmişidze Algeti su anbarındakı vəziyyətlə tanış olublar. Nazirlikdən verilən məlumata görə yaxın günlərdə həyata keçiriləcək layihə Dünya Bankının suvarma və torpaq bazarının inkişafı layihəsinin maliyyə dəstəyi ilə həyata keçirilir. İşlər 12 ay ərzində tenderi qazanan şirkət tərəfindən başa çatdırılmalıdır. Müəllimliyə başlamağı istəyənlər üçün imtihan prosesi bugün başlayır. Bu il 12 min nəfər fənn imtihanlarına qeydiyyatdan keçib. Müəllimliyə başlamaq istəyənlər bugün Gürcü dili və ədəbiyyat, riyaziyyat və təbiət fənlərindən imtihan verəcəklər. İmtihan mərkəzləri paytaxtdan əlavə Batumi, Poti, Suqdidi, Ozurgedi, Kutaisi, Axalçixi, Qori, Rustavi və Telavi şəhərlərində açılıb. İmtihanlar koronavirusun qarşısını alınması məqsədi ilə Səhiyyə Nazirliyi tərəfindən hazırlanan bütün tövsiyələrə müvafiq şəkildə keçirilir. Müəllimlik imtihanları iyulun 30-unda başa çatacaq. Qiymətləndirmə və İmtihanlar Milli Mərkəzinin rəhbəri Sofiya Qorqadze 133 saylı Tiblis İctimai Məktəbində imtihan üçün qeydiyyat prosesi ilə tanış olub.
xilas edicilər Tbilisi dənizində iki yeni yetmənin cəsədini tapıblar. Bu barədə Interpress News-ə Daxili İşlər Nazirliyinin təcili yardım xidmətindən məlumat veriblər. Tbilisi dənizində iki yeni yetmənin xilas etmə əməliyyatları 21 iyul tarixində bir neçə saat davam etdirilibdir. Xilas edicilər əvvəlcə bir yeni yetmənin cəsədini, daha sonra isə digər az yaşlı uşağın da meydini sudan çıxartmışdılar. Onların heç birini həyatını xilas etmək mümkün olmadı. Hadisə yerində 5 dalğıcı çalışıb.